Azərbaycan və Türkiyənin İran məsələsində maraqları tam üst-üstə düşmür. Yəni bunu anlamaq lazımdır ki, Türkiyədə bu məsələyə baxış fərqlidir. Yəni bizdə o mövcud olan, bizim ictimai rəydə mövcud olan o ənənəvi baxışdan çox fərqlidir Türkiyədəki baxış. Onlar ümumilikdə yəni Türkiyə dövləti və ictimaiyyəti region ölkələrinin bölünməsini istəmir. Yəni Türkiyə ilə həmsərhəd olan Orta Şərq ölkələri, istər İraq olsun, istər Suriya, istərsə də İran, Türkiyə dövləti və xalqı bu dövlətlərin parçalanmasını arzulamır. Çünki o dövlətlərin parçalanması mərhələsində, o durumda Türkiyəyə qarşı da bir təhdidlərin ortaya çıxa biləcəyini güman edirlər və əslində bunda da haqsız deyillər. Çünki yəni dövlətlərin parçalanması prosesi zarafat deyil. Dövlətlərin parçalanması prosesi böyük bir xaosla müşayiət olunur. Türkiyə isə öz sərhədlərində bu cür xaosların olmasını istəmir. Yəni bu baxımdan bizdə ictimai rəy əksəriyyət etibarilə belə deyək də, yəni İranın bölünməsinə tərəfdardır. Yəni biz hamının adından mən danışmıram, amma yəni məlumdur ki, əksəriyyət Azərbaycanda İrana qarşı neqativ münasibətdədir və biz orada əgər İran parçalanma mərhələsinə daxil olarsa, orada bir ikinci müstəqil Azərbaycan dövlətinin ortaya çıxmasını istəyirik. Yəni arzuluyuruq. Amma Türkiyənin bu məsələdə baxışı bizdən fərqlidir. Onlar İranın bölünməsini istəmir. Ona görə də yəni bu məsələdə biz Türkiyənin bizimlə tam həmrəylik nümayiş etdirməsini məncə gözləməli deyilik. Amma o ki qaldı Azərbaycana qarşı tutaq İrandan birbaşa bir təhdid, hərbi təhdid olarsa, o durumda təbii ki Türkiyə Azərbaycanın yanında olacaq. Çünki ən azı ona görə ki imzalanmış bir sənədlər var. Şuşa Yəni bəyannaməsi var mı? Şuşa bəyannaməsindən daha əvvəl 2010-cu ildə imzalanmış bir strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqavilə var. Bəli. Və orada qeyd olunur ki, Azərbaycan tərəflərdən biri aqressiyaya məruz qalarsa, hücuma məruz qalarsa, digər tərəf ona yardım eləyir. Yəni əslində Şuşa bəyannaməsi məhz o müqavilənin əsasında tərtib olunub. Yəni o müqavilənin müvafiq maddələrini kopi-past eləyib Şuşa bəyannaməsinə daxil eləyiblər. Sadəcə o müqavilə niyə onun adı çəkilmir? Məncə yeganə səbəb o ola bilər ki, o müqavilənin altında Abdullah Gülün imzası var. Yəni Ərdoğanın imzası yoxdur, Abdullah Gülün imzası var. Ona görə heç kim o müqaviləni xatırlamır. Halbuki hamıya məlumdur ki, müqavilələr, yəni dövlətlər arası müqavilələr bəyannamələrdən daha üstün sənəddir. Üstünden doğru. Hüquqi qüvvəsinə görə daha üstün sənəddir və bu baxımdan yəni o müqavilə 2000 hələ 2010-cu ildə imzalanıb və məhz o müqavilənin imzalanmasından sonra Azərbaycan-Türkiyə hərbi əməkdaşlığı tədricən inkişaf etdi və bugünkü səviyyəyə çatdı.